Gəl. Hə, xaloğlu, nə var, nə yox? Kefin alın, canım, başın. De görüm, bax mənim çağırmısan, qonaq gəlmişəm. De görüm nə bişirmisən xaloğlu? Bu bayrama nə bişirmisən? Xaloğlu, sən özün bilirsən ki, Aha. biz həmişə bütün əlamətdar günlərdə, bayramlarda köhnə adət-ənənəni qoruyub saxlayırıq. Bəli, Yadındadır o vaxt babamız ilə gedəndə bayramda nənəmiz plovu süzərdi. Böğrün- Babamız da onun həlimini Böğründə içərdi. durardıq, Bəh, həlimi bəh. içərdik, hə, İndi vallahi. həmin o hissi qazanda Həqiqət. bax qəşəng bir plov. Buna bax, buna dəminə bax Bəh, desinlər. bəh, bəh. Buxarı qaçdı. Bəh. Özü də Bəh, nə ətindən. Aha. Ağ ördəyin ətindən də qarası. Hansı Bax, bu, bax, bu bax, ağ bax. ördək? Hə, Bəh, hə. bəh, bəh, bəh. Bir qonaq gəlsən bizə, sənə əziz dost. Bənövşənin boynu büküləndə gəl. Günəş şəfəqində yorulub duman, zirvədən dərəyə çəkiləndə gəl. Kəsim göy çəməndə bir əmlik quzu, kababı bişirsin palıdın közü. Sağ ol şair. Donmuş bulaqların əriyib buzu, qayadan şəlalə töküləndə Sağ ol gəl. ey şair, xaloğlu, sağ ol. Qərib övladıdır qoca dağların, şimşəkdən bölünən haça dağların. Ay, bizləri gözləyən uca dağların, gözləri yollara dikiləndə gəl. Bənövşənin boynu büküləndə gəl. Xaloğlu getdik. Getdik, ey soyumamış xaloğlu, bunu getdik. Vuraq bədəni ilə.